Salam, hər vaxtınız xeyir. Mən Rəvanə Dövlətova. Bugünkü mövzumuz fəzada düz xətlər və müstəvilərdir. Fəza biz bilirik ki, həndəsə iki yerə bölünür, bir planimetriya, bir də stereometriya. Biz planimetriyanı indiyə kimi öyrəndik, müstəvi üzərində fiqurlar, ölçmə və s. Hal-hazırda stereometriya başlayırıq. Stereometriya həndəsəni fəzada öyrənən bölmədir və stereometriyanın əsas deməli həndəsi fiqurlar xassələrin öyrənərkən əsas həndəsi fiqurlar nöqtədir, düz xətti və müstəvidir. Bu fiqurların köməyi ilə fəza fiqurlarının xassələrini öyrənmək üçün bir neçə aksiomları bilmək lazımdır. Onları düşünərək tapmaq da mümkündür. Yəni aksiom bildiyimiz kimi heç bir isbata ehtiyacı olmayan ifadədir. Odur ki, aksiomları düşünərək, təsəvvür edərək, gözümüzün qarşısına gətirərək doğru olub-olmadığını anlamaq mümkündür. Deməli, burada alfa müstəvisinə, şəkil 1-də alfa müstəvisini bu şəkildə göstərmişik. Alfa müstəvisini paralelogram formasında və yaxud da başqa cür dalğalı xətlərlə və s. şəklində göstərmək mümkündür. Deməli, əslində biz burada alfa müstəvi deyəndə bilirik ki, sonsuz düz səthdir müstəvi. Və buradakı alfa ilə verilən müstəvi bu müstəvi hissəsidir. Yəni müstəvinin müəyyən bir hissəsidir. Əslində müstəvi sonsuz səthdir. Yəni nə əvvəli var, nə sonu var, önü var, arxası var, yoxdur. Sonsuzdur. Amma biz həndəsəni öyrənmək üçün onun üzərində müəyyən bir hissəni götürürük. Misal üçün, bu müstəvinin müəyyən bir hissəsidir. Bunun üzərində fikirlərimizi ifadə edirik və yaxud da misallarımızı həll edirik. Deməli, hər bir müstəviyə aid olan və aid olmayan nöqtələr var. Misal üçün, şəkil 2-də. Aid olan nöqtələr də var. A-dır, B-dir, C-dir. Aid olmayan nöqtə D, yəni müstəvidən kənarda D nöqtəsi kimi də göstərilib. Bundan başqa, iki müxtəlif müstəvinin ortaq nöqtəsi varsa, baxın, bu şəkilimizdə. İki müstəvinin ortaq burada göstərilib, ortaq bir nöqtəsi varsa, onlar bu nöqtədən keçən, A düz xətti var burada, keçən düz xətt boyunca mütləq kəsişir. Əgər bu A nöqtəsi hər iki müstəviyə aiddirsə, onda o müstəvilər mütləq kəsişir. İki müxtəlif düz xəttin ortaq nöqtəsi varsa, onlardan yalnız bir müstəvi keçirmək mümkündür. İki müxtəlif düz xəttin ortaq nöqtəsi varsa, deməli onlardan yalnız bir müstəvi keçirmək mümkündür. Bunu bu şəkildə deyə bilərik, hansı ki şəkil 4-də. Bir ortaq nöqtəsi var və həmin nöqtənin, həmin düz xətlərdən sadəcə bir müstəvi keçirə bilərik. Başqa bir müstəvi mümkün deyil ki, keçirək. Necə, yəni mümkün deyil? Eyni vaxtda həm A düz xəttindən, həm B düz xəttindən, ikisindən də eyni vaxtda keçə bilən müstəvi keçirmək mümkün deyil. Yəni başqasını keçirmək mümkün deyil. Sadəcə bir dənəsini keçirə bilirik. Eyni zamanda müstəvi üzərində olmayan nöqtədən, daha doğrusu düz xətt üzərində olmayan nöqtədən və düz xəttdən eyni zamanda hər ikisindən keçən yenə yalnız bir ədəd müstəvi keçirmək mümkündür. Düz xətt və onun üzərində olmayan nöqtədən şəkil 5-də göstərilən kimi hər ikisindən də keçən, belə düşünün də bir lay kimi düşünün, həm nöqtədən keçir, həm düz xəttdən keçir. Ayrı-ayrılıqda nöqtədən də düz xəttdən də sonsuz sayda müstəvi keçirə bilərik. Amma hər ikisindən eyni zamanda keçməsi üçün yalnız bir müstəvi mümkündür. Bundan başqa bu növbəti şəkilimizə baxaq. Deyirik ki, fəzada verilmiş düz xəttdən sonsuz sayda müstəvi keçirmək olar. Bəli, fəzada verilmiş düz xəttdən sonsuz sayda müstəvi keçirmək mümkündür. Burada elə göründüyü kimi düz xəttimiz budur. Bir növ kitabın vərəkləri kimi düşünün. Həmin düz xəttdən, bu düz xəttdən istənilən qədər müstəvi keçirmək olar, mümkündür. Yenə deyirəm, bunları düşünərək, bunları analiz edərək hər sualda, təklifdə tapmaq mümkündür.
Bundan başqa, düz xəttin iki nöqtəsi verilmiş müstəviyə aiddirsə, onda bu düz xətt sözsüz ki, mütləq müstəviyə aiddir. Yəni, həmin düz xətt mütləq müstəvi üzərindədir. Düz xəttin iki nöqtəsi müstəviyə aiddirsə, misal üçün, baxın burada. Müstəviyə aiddirsə, bunu sındıra bilmərik ki, düz xəttdir. Ona görə də düz xəttin hər bir nöqtəsi deməli müstəviyə aiddir. Həmin müstəvi həmin düz xəttdən keçmiş olur. Əgər bir düz xətt üzərində olmayan və yaxud da belə deyək, əgər bir nöqtəsi aiddirsə, bir nöqtəsi aiddirsə, həmin düz xətt müstəvini sadəcə kəsir. Müstəvini kəsir. Yalnız bir nöqtəsi aiddirsə, o müstəvini kəsir. Çünki ikincisi aid olanda məcburdur ki, o bütün müstəviyə aid olmuş olsun. Bütün nöqtələr aid olmuş olsun. Bu, müəyyən bir bucaq altında da kəsə bilər. Misal üçün, bu şəkildə göstərək. Alfa iti bucaq altında da kəsə bilər. Və yaxud da buradakı şəkil, bu şəklimizdəki kimi perpendikulyar da kəsə bilər. Burada düz xətt müstəviyə perpendikulyardır. 90 dərəcə bucaq altında kəsib. Amma bu şəkildə də həmçinin bir nöqtə, bir ortak nöqtəsi aid olmuş olur. Bir düz xətt üzərində olmayan 3 nöqtədən yalnız bir müstəvi keçirmək olar. Bir düz xətt üzərində olmayan 3 nöqtədən, yəni 3-ü də bir düz xətt üzərində deyil də, biri ortaqdır, digərləri amma, yəni 3-ü də bir düz xətt üzərində deyil. 3 nöqtədən yalnız, yenə bunlardan yalnız bir dənə müstəvi keçirə bilərik. Yəni, əgər hər ikisindən keçirmək istəyiriksə, onlardan yalnız bir dənə müstəvi keçirmək mümkün olur. Bundan başqa, müstəvi fəzanı iki yarım fəzaya ayırır. Bunu qeyd kimi misal üçün yaza bilərik. Müstəvi fəzanı iki yarım fəzaya ayırır. Davam edək. Hələ ki, təkliflər haqqında öyrənirik. Gəldik. Çarpaz düz xətlər nədir? Yəni, düz xətlərin fəzada qarşılıqlı vəziyyəti necədir? Fəzada bir müstəvi üzərində yerləşən və kəsişməyən iki düz xətdə paralel düz xətt deyilir. Əgər bir müstəvi üzərində yerləşirsə, verilmiş düz xətlər bir müstəvi üzərindədirsə, buna müstəvi, alfa müstəvisi desək, tutaq ki, A düz xətti ilə B düz xətti bir müstəvi üzərindədir və kəsişmirlər. Əgər kəsişmirlərsə, onda bu düz xətlər mütləq paraleldir. Deməli, bunlar arasındakı hər nöqtə, hər hissədə bunlar arasındakı məsafə eyni olmuş olur. İstənilən yerdə eyni olur aralarındakı məsafə. Çünki bunlar paralel düz xətlərdir. Bəs çarpaz düz xətlər nədir? Çarpaz düz xətlər deyirik ki, fəzada kəsişməyən və bir müstəvi üzərində yerləşməyən. Aha, deməli biz fəzada kəsişməyən düz xətlərə paralel düz xətlər deyə bilmərik. Hansı halda deyə bilərik? Onlar bir müstəvi üzərində yerləşərsə. Onda onlar paralel düz xətlər olur. Lakin bir müstəvi üzərində yerləşmirsə və kəsişmirsə, bunlara deyirik çarpaz düz xətlər. Hansı ki, şəkil 20-də burada göstərilir. Bəs çarpaz düz xətləri necə başa düşməliyik? Çarpaz düz xətlər, yoldaşlar, burada sağ şəkildə fikir verin. Bir yerdən A, B yolları gedir, bir də yuxarıdan müəyyən bir rayonlara zada gedəndə görmüşük. Körpülər olur, yolun üstündə körpü olur, onun üstündən qatar yolu olur. Çarpaz düz xətlər burada elə təsəvvür edib başa düşə bilərik. Həmin o qatar yolu ilə, yuxarıdakı körpünün üstündəki qatar yolu ilə yerdəki yol, bunlar çarpaz düz xətlərdir. Heç bir nöqtədə kəsişmirlər və heç biri bir müstəvi üzərində yerləşmirlər. Və burada maraqlı şəkildə göstərilib A ilə Y. Yerdəki A düz xətti ilə buradakı Y düz xətti çarpazdır. Heç bir ortaq nöqtələri yoxdur. Yəni, onlar kəsişmirlər deyə və bir müstəvi üzərində deyillərdir, çarpaz düz xətlərdir. A ilə F həmçinin A ilə F düz xətti.
çarpaz düz xətlərdir. F-də bu tərəfdə yerləşir bu. Yenə həmin deməli A düz xətt, yerdəki A düz xəttinə çarpazdır. D ilə A yenə bu şəkildə bu belədir, yerdə A-dır. B ilə Y yerdədir, yenə B A-ya paralel olan düz xəttdir. Burada misalın B ilə A paraleldir. Çünki bir müstəvi üzərindədir. Paraleldir və deməli çarpaz düz xətlərdir. Həmçinin və s. B ilə D, S ilə F və s. Bunlar hamısı çarpaz düz xətlərdir. Onda bəs çarpaz düz xətlər arasındakı bucaq nədir? Ona baxaq yoldaşlar. Çarpaz düz xətlər arasındakı bucaq. Çarpaz düz xətlər arasındakı bucaq deyəndə nəyi nəzərdə tutacaq? Belə bir şey deyək. Verilmiş iki çarpaz düz xəttdə paralel olub. Yəni, misalçın, A-ya paralel yerdə bir dənə düz xətt çəkirəm. Bir A-ya paralel, A-ştirix deyək. Bir də B-ya paralel. Yerdə bir dənə də B-yə paralel olan B-ştirix xətti çəkirəm. Tutaq ki, bu da B-yə paraleldir, B-ştirix deyirəm. Onların kəsişən düz xətlər, bu həmin kəsişən A-ştirixlə B-ştirix arasındakı bucağa, bu bucağa, deyirik, bu çarpaz düz xətlər arasındakı bucaqdır. Yəni, bu havadakı A ilə B-nin arasındakı bucaqdır. Bəs bunu mən necə başa düşüm? Baxın, yoldaşlar. Biz hətta uşaqlarla, şagirdlərlə belə bir maraqlı bir şey eləmişdik. Əgər mən bu iki çarpaz düz xətt arasındakı bucağı başa düşmək istəyirəmsə, elə bilin ki, bu A ilə B havadadır, yuxarıdadır, çox yuxarıdadır. Və onun altında, aşağıda bir adam dayanıb həmin çarpaz düz xətlərə baxır, üzü yuxarı baxır və gülümsəyir, yuxarı baxır, yuxarı. Beləliklə, o başa düşür ki, çarpaz düz xətlər arasındakı bucaq nəymiş? Üzü yuxarı baxır, tutaq ki. Çarpaz düz xətlər arasındakı bucaq belə bir fikir formalaşır ki, altdan baxır da, yəni B belədir, A belədir, bunlar kəsişirlər. Deməli, çarpaz düz xətlər arasındakı bucaq buymuş. Üzü yuxarı baxır. Siz elə düşünün, yuxarı başın qaldırıb yuxarı baxır. Deməli, axı biz altdan yuxarı baxanda onları çarpaz şəklindən görəcək, kəsişirmiş kimi görəcək. Amma kənardan durub baxsaq ona, görəcək ki, yox, onlar aralıymış. Eyni ilə bu qatar yolu ilə yerdəki yol kimi. Yuxarıdan bir, tutaq ki, helikopter düşünün, helikopter keçir yuxarıdan. Helikopter aşağı baxanda bunu çarpaz X kimi görür. Kəsişən kimi görür. Amma yerdəki adam görür ki, yox, bu yollarla qatar yolu bəs aralıdır. Ona görə də helikopterdən baxan adam onlar arasındakı kəsişən bucaq kimi görə bilir bucağı, alfa bucağını. Lakin kənardan baxan görə bilmir. Yəni, çarpaz düz xətlər arasındakı bucaq həmin bizim başa düşdüyümüz bucaqdır. Davam edirik. Bəs bunu misallar üzərində necə tətbiq edəcəyik? Misallar üzərində test toplusunda buna aid suallar var. Hansı ki, fiqur verir, fəza fiquru verir. Həmin fiqurda alınan çarpaz düz xətlər arasındakı bucaqdan danışır. Eyni zamanda çarpaz düz xətlər arasındakı bucaq yoldaşlar 90 dərəcədən kiçik bərabər götürülür. Alfa kiçik bərabərdir, 90 dərəcə böyükdür, 0 dərəcə. Deməli, çarpaz düz xətlər arasındakı bucaq soruşanda bizdən biz 90 dərəcədən kiçik olanları götürəcəyik. Belə qəbul olunur. Yəni, kör bucaq hissəsi yox, iti bucaq hissəsi götürülür. Misal üçün, test toplusunda səhifə 214-də 9-cu suala baxaq. Deməli, yoldaşlar, burada deyir ki, sualda AD1, qırmızı ilə göstərək. AD1 nəyi nəzərdə tutur? Bir A, bir də D1. Deməli, üzün diaqonalı nəzərdə tutur. AD1-lə BB1, yəni bu. BB1.
bu çarpaz düz xətlər arasındakı bucağın qiyməti hansı müstəvi bucağın qiymətinə bərabərdir deyir. Deməli, mən görürəm ki, BB1 ilə AD1 xətti bir-birindən aralı xətlərdir. Ona görə də bunu seçmirəm, bunun əvəzinə bunu paralel köçürürəm bura, hansı ki BB1 ilə AA1 eyni hökmlüdür. Onun əvəzinə seçirəm AA1 parçasını, xətti, düz xəttini və beləliklə BB1 və AD1 arasındakı bucaq əvəzinə mən A1A D1 bucağını götürə bilirəm. A1A D1 bucaq alfanı verir bizə. Bizdən istədiyi bucağı vermiş olur. Bundan başqa bu şəkildə bir çox suallar var. Hansı ki çarpaz düz xətləri soruşur. Onlardan biri də səhifə 216-da 24-cü sualdır. Yenə 216-da 24-cü sualda deyir ki, eyni bu şəkildəndir, eyni ilədir şəkil. Deyir ki, AA1CD1. Onda bunu silək, bu şəkildimizdəki əlavə şeyləri silək. Bu səfər bizə deyir ki, sualda AA1 və CD1 çarpaz düz xətlər arasındakı bucağın qiymətini tapın. Baxaq. AA1 xəttimiz budur. CD1 xəttimiz budur. Arxa divarın diaqonalı budur. Bunun arasındakı bucağı tapmaq mənə belə çətin görünür. Ona görə də onun əvəzinə ya CC1-i götürərəm, ya da DD1 xəttini götürərəm. Cavabda deməli ya bucaq, ya bucaq D1CC1-dir. Elə bir cavab olmadığı üçün deməli onda DD1 xəttini tərcih eləyib bunun əvəzinə. Onda bucağımız olur DD1C və yaxud da CD1D adlandırılmasına görə müxtəlif tür adlandıra bilərik. Deməli, alfa bucağımız oldu. CD1D bucağı. Hansı ki, iki çarpaz düz xətt arasındakı bucaq bunu götürə bildik. Bu belə. Bundan başqa, müstəvi ilə deməli, müəyyən bir düz xətt arasındakı bucağı soruşarsa, elə həmin səhifədə 216-cı səhifədə 22-ci suala baxaq. Deyir ki bizə, deməli, yenə şəkil eyni bu formadandır, sadəcə biraz daha yığcan formasıdır. Deyir, AD1 diaqonalı ilə deməli, şəklimizi bu şəkildə verib. Deyir ki bizə, AD1 diaqonalı ilə ABCD müstəvisi. ABCD müstəvimizi rəngləyək. Hansının dediyini görə bilək. ABCD. Yəni yerdəki. Yerdəki üzdən danışır. Oturacağından, figurun oturacağından danışır. AD1 də budur. Yoldaşlar, AD1 ilə ABCD müstəvisi arasındakı bucağı seçmək üçün biz bu xətlə, bu göy işarələdiyimiz indi qırmızı oldu, xətlə yerdəki bunu xətti seçə bilərik. Müstəvinin özünə perpendikulyar olan xəttini seçə bilərik. Müstəvi üzərindəki daha doğrusu tilə perpendikulyar olan xətti seçə bilirik. Onda bu xətlə, bu xətt arasındakı bu alfa bucağı olacaq. Figurumuz kub olduğu üçün şəkildə kub deyir. Yəni bu da bərabərdir A, bu da bərabərdir A. Onda burada ayaq üstə əmələ gələn düz bucaqlı üç bucaq bərabər yanlı olduğu üçün alfa bucağımız olur 45 dərəcə. Deməli AD1 diaqonalı ilə ABCD müstəvisi arasındakı bucaq elə D1AD bucağı oldu. O da 45 dərəcədir. Figur kub olduğu üçün kub olmasaydı 45 dərəcə deyə bilmərik. Çünki düz bucaqlı da diaqonal bucağın tən böləni deyil. Davam edək yoldaşlar. Deməli,
Bəs 200'lü bucaq nədir, 300'lü bucaq nədir? Bunlar haqqında danışaq. Deməli, 200'lü bucaq kəsişən iki müstəvi arasındakı bucağa deyilir. Kəsişən iki müstəvi arasındakı bucağa deyilir. Həmin bucaqlar, daha doğrusu həmin müstəvilər bucağın üzləri adlanır. Hansı ki burada verilib. Baxın, şəkil 1-də. Misal üçün, beta müstəvisi, alfa müstəvisi yaranan 200'lü bucağın üzləridir. Yəni, ona əsasən 200'lü bucaq deyilir. Və yaxud da aşağıdakı şəkildə də həmçinin alfa müstəvisinin yerdəki beta müstəvisi, buradakı alfa və fi bucaqlarının, belə deyək, A ilə fi bucaqlarının, 200'lü bucaqlarının üzləridir. 200'lü bucaqların xətti bucağı belə adlandırılır. 200'lü bucaqların xətti bucağı elə həmin müstəvilərin, baxın, perpendikulyar xətlər çəkilib. Bir tilə buradan perpendikulyar çəkilib. Deməli, müstəvilərin kəsişmə nöqtəsində perpendikulyar çəkilib. Əgər mən iki müstəvi arasındakı bucağı tapmaq istəyirəmsə, mütləq bu müstəvinin də perpendikulyar xəttini çəkməliyəm. Tilə perpendikulyar olan yerdəki müstəvinin də perpendikulyarını çəkməliyəm. Həmin iki perpendikulyar arasındakı bucağa deyilir 200'lü bucağın xətti bucağı. Və yaxud da o birisi də o şəkildə. Onsuz da burada alfa bucağı ilə fi bucağı, A bucağı ilə fi bucağı bir-birinə bərabərdir. Çünki eyni, yəni kəsişən müstəvilər arasındakı bucaqdır. Və bizdən xətti bucağı nə verib, 200'lü bucağın dərəcə ölçüsünü soruşarsa, misal üçün 70 dərəcə verib, deyir ki, xətti bucağının, daha doğrusu 200'lü bucağın xətti bucağı 70 dərəcə olarsa, iki müstəvi arasındakı bucağı tapın, biz deyirik ki, elə xətti, həmin xətti bucağa bərabərdir, yəni 70 dərəcəyə bərabərdir. Lakin 300'lü bucaqda, Bu səfər 3 üzü var. Biri bu, alfa üzü, biri beta üzü, biri də arxadakı qamma üzü. Bu bucaqların daxili müstəvi, yəni belə deyək də, müstəvi bucaqları verilmiş 200'lü, 300'lü bucağın müstəvi bucaqları, misal üçün burada alfadır, üzdəki bucaq müstəvi bucaqdır. Yəni A düz xətti ilə B düz xətti arasında qalan bu bucaq, bu üzün müstəvi bucağıdır. Bu fiqurun mu deyək? Əmələ gətirdiyi 300'lü bucağın müstəvi bucağıdır. Həmçinin buradakı beta da müstəvi bucağıdır. Arxadakı qamma da müstəvi bucağıdır. Ona görə də müstəvi bucaqlarının cəmi, həmin 300'lü bucağın müstəvi bucaqlarının cəmi 360 dərəcədən kiçik olmalıdır. Müstəvi bucaqlarının cəmi 360 dərəcədən kiçik olmalıdır. Bundan başqa, bizə müstəvidə, müstəviyə aid olmayan nöqtədə, müstəviyə qədər məsafə bu tipli suallar veriləndə nə edəcək? Misal üçün, yoldaşlar, səhifə 218-də, test toplusunda səhifə 218-də 3-cü suala baxaq. Deyir ki, A nöqtəsindən iki kəsişən müstəvi. Deməli, iki kəsişən müstəvi deyəndə hər dəfə bu şəkildə çəkmək məcburiyyətində deyilik. Başa düşdüyümüz tipdə, anladığımız şəkildə çəkə bilərik. Misal üçün, sualı rahat, əlverişli həll eləyə bilmək üçün 200'lü bucağı yoldaşlar sadəcə bu şəkildə çəkə bilərsiniz. Bir növ, həndəsənin əsas anlayışlarında iki şua arasındakı bucaq kimi. Sanki biz həmin müstəvi bucaqların qıraqlarını görürük, tillərini görürük. Burada kəsişmə nöqtəsidir. Deyək ki, misal üçün, B nöqtəsi. Deyir ki, A nöqtəsindən iki kəsişən müstəvinin hər birinə qədər olan məsafə. Deməli, A nöqtəsi bunların heç birinin üzərində deyil. A nöqtəsi buradadır və hər birinə qədər dediyi üçün onda burada getdi. Məsafə deyirsə çəkib perpendikulyar qoyuruq, mütləq məsafə deyir. Buranı da 7 verib, buranı da 7 verib. Olarsa, deyir ki, müstəvilərin kəsişmə xəttinə qədər olan məsafə. Müstəvilərin kəsişmə xətti B nöqtəsi idi. Bura qədər olan məsafə də budur. Bu 14-dür. Biz həndəsənin əsas anlayışlarından, planimetriyadan öyrənmişik ki, əgər düzbucaqlı üç bucaq əmələ gəlibsə və onun kateti hipotenuzunun yarısıdırsa, deməli, onda bu iti bucaq
30 dərəcədir. Burada 7, burada 7 olduğu için bu da 30 dərəcədir. Deməli, BA tən böləndir. Beləliklə, B bucağı alınmış oldu 60 dərəcə. Yəni, iki müstəvi arasındakı bucaq alındı 60 dərəcə. Yox, əgər müstəvilər perpendikulyar verilərsə, misal üçün 14-cü sual. Deyir ki, iki perpendikulyar müstəvini. Perpendikulyar müstəvi deyir, başa düşdüyüm kimi çəkirəm. Mütləq müstəvi kimi çəkmək məcburiyyətində deyilik. İki perpendikulyar müstəvinin birindən 6 cm, digərindən 8 cm məsafədə. Deməli, yenə müəyyən bir nöqtə heç birinin üzərində deyil. Tutaq ki, A nöqtəsi. Birindən deyir 6 cm, digərindən 8 cm məsafədədir. Müstəvidən. Və bu müstəvilərin kəsişmə xəttinə qədər olan məsafəni soruşur. Kəsişmə xətti burada yenə B, bura qədər olan məsafəni soruşur. Bu məsafədə aydın məsələdir ki, bura 6-dırsa burada 6-dır və Pifaqora görə tapırıq ki, kəsişmə xəttinə qədər olan məsafə 10 imiş. Bundan başqa burada maraqlı suallardan biri 29-cu sualdır. Səhifə 219-da. Deməli, deyir ki, alfa və beta müstəvləri perpendikulyardır. Alfa və beta müstəvləri perpendikulyardır. Və alfa müstəvisi üzərindəki A nöqtəsindən A, beta müstəvisi üzərindəki B nöqtəsindən müstəvilərin kəsişmə xəttinə uzunluğu 5 və 12 olan perpendikulyarlar çəkilmişdir. O zaman biz bu müstəvini biraz düzəltməliyik dediyini görə bilmək üçün. Deməli, müstəvilərimizi gördük. A üzərindəki, alfa müstəvisi üzərindəki A nöqtəsindən B nöqtəsindən müstəvilərin kəsişmə xəttinə qədər perpendikulyar. Bir bura perpendikulyar çəkilib. Əslində, A'nın özündə burada da götürə bilərik. Kənarda götürməsək də olar. Burada da götürə bilərik A. Bura perpendikulyardır. Bir də burada B götürülüb. Müstəvilərin kəsişmə xəttinin uzunluğu 12 olan. Buradan 5 olan. Burada da götürə bilərik. Buradan da 12 olan. Deyir ki, bu perpendikulyarlar bir nöqtədə kəsişir. Elə buymuş. Bir nöqtədə kəsişir. Müstəvilərin kənarını çəkməyə heç ehtiyac qalmadı. Bir nöqtədə kəsişir. Və soruşur ki, AB məsafəsi nə qədər olar? Yenə bildiyimiz gəldi düz bucaqlı, üç bucaq. Başqa bir maraqlı misal var, onu oxşatdım. O deyilmiş. Alında 13. Yenə Pifaqor teoreminə əsasən. Belə, yoldaşlar, davam edirik. İndi isə danışaq müstəvidə mail, məsafə, fəzada mail, məsafə, proyeksiya bunlardan danışaq. Deməli, mail deyəndə biz həmişə hipotenuz başa düşəcəyik. Mail, parça, mail, fərqi yoxdur. Parça da deyilir, mail də deyilir. Və biz biləcəyik ki, həmişə hipotenuzdur. Hipotenuz dediyim, mail, yəni verilmiş parçanın uc nöqtəsinin, deməli, müstəvidən olan məsafəsi olur AB, buna məsafə deyilir. Və yaxud da hündürlük də deyə bilərik. Məsafə. Verilmiş mailin digər uc nöqtəsindən, yəni müstəvi üzərində olan uc nöqtəsindən olan məsafəsi, hündürlüklə olan məsafəsi adlanır proyeksiya. Proyeksiya kölgə mənasını bildirir. Bir növ nərdivan düşünün. Nərdivanı divara söküblər, onun yerə kölgəsi düşür. Həmin kölgəsi proyeksiya adlanır, yəni digər katet. Hündürlük də o biri katetdir, mail də hipotenuzdur. Deməli,
Amma burada belə bir vəziyyət çıxa bilər qarşımıza. Tutaq ki, mailin, daha doğrusu burada əmələ gələn düzbucaqlı üçbucağın təpə nöqtəsindən bura məsafə verilir. Onda bu zaman, tutaq ki, buna A deyək, buna B deyək, bura C-dir. Bu da H olsun. Onda bu M məsafəsi, buradan olan M məsafəsi, buna bir dənə D deyək. DC, M məsafəsi olur. A, belə deyək, katetinin hipotenuz üzərindəki proyeksiyası. Düzdür, bunu üçbucaqda biz metrik münasibətlərdə öyrənmişik. Amma burada da qarşımıza çıxa bilər deyə burada yenə vurğulamaq istəyirəm. Yəni, AC proyeksiyasının məsafəsinin və yaxud da katetinin və yaxud da BC üzərindəki proyeksiyası, proyeksiyanın əmələ gəlməsi üçün onun üzərində olmayan nöqtədən həmin müstəviyə perpendikulyar çəkilməlidir. Yəni, bu AD çəkdik, ha biz. Baxın, o. AD çəkilməlidir ki, məsafə perpendikulyar çəkilməlidir ki, biz oradakı proyeksiyadan danışa bilək. Deməli, DC-yə və yaxud da M-ə A-nın, kiçik bu A-nın, yəni AC-nin hipotenuz üzərində, BC üzərindəki proyeksiyası deyilir. Və yaxud da BC maili üzərindəki proyeksiyası deyilir. Bu tərəfdəki N-ə isə, kiçik N-dən göstərək N-ə isə, B katetinin və yaxud da B məsafəsinin BC maili üzərində və yaxud da BC hipotenuzu üzərindəki proyeksiyası deyilir. Deməli, M-ə A-nın proyeksiyası N-ə B-nin hipotenuz üzərində proyeksiyası deyilir. Və düzdür, bunu biz ən çox müstəvidə istifadə eləmişdik, amma burada da vurğulamaq istəyirəm. Bu zaman A kvadratı bərabər olur M vurulsun C-yə. C dediyimiz hipotenuzda bütöv. B kvadratı bərabər olur N vurulsun C-yə. Yəni, maildir, proyeksiyadır, məsafədir. Hər zaman gəlir düzbucaqlı üçbucağın qaydaları istifadə olunur. H-ı da bilirik ki, H-ın kvadratı da bərabər M, N-dir və yaxud da AB bölünsün C-dir. Ola bilər ki, müstəvi üzərində olmayan nöqtədən, misal üçün, digər şəkilimizə baxırıq, B nöqtəsindən, yerdə alfa müstəvisi deyək. Alfa müstəvisinə qədər 2, alfa müstəvisinə 2 mail çəkilib. AB maili, BC maili. Mail 1, mail 2 deyək. Deməli, bu zaman maillər arasındakı bucaq bizə baxan üzdəki, bu qabaqdakı bucaq olur. Alfa bucağı. Proyeksiyalar arasındakı bucaq isə bu yerdəki bucaq olur, burada. Beta bucağı. Maillə müstəvi arasındakı bucaq olur, buradakı bucaq. Buna deyək, tutaq ki, qamma. Və yaxud da buradakı bucaq, digər maillə olan, ona deyək, fi bucaq. İki mailin oturacaqları arasındakı məsafə isə olur AC məsafəsi. Oturacaqlar arasındakı məsafə olur bu, AC məsafəsi. Lakin maillərin özlərinin proyeksiyası biri budur, proyeksiya 2 deyək. Mail 2-nin proyeksiyası, proyeksiya 1 deyək, mail 1-in proyeksiyası. Amma məsafə ortaqdır. Hündürlük. Bu da məsafə. Məsafə ortaqdır. Deməli, biz məsələdə, misalda, buna aid suallarda məsafəni ortaq götürüb, deməli, düzbucaqlı üçbucaqdakı Pifaqor teoreminə əsasən məsafəni ortaq götürüb misalımızı həll edə bilirik. Buna aid də test toplusunda var sual. Deməli, misal üçün, səhifə 211-də 8-ci sual. Deyir ki, bizə, deməli, mailin birini bu şəkildə biraz qabaqda verib. Məsafə buradadır. Fikir verdisə, heç müstəvini çəkmirəm. İhtiyac da yoxdur. Bura alfa. Bir növ burada AC xətti, AC parçası biraz qabağa çəkilib. Bizə daha yaxın çəkilib. D. AD nisbətən arxada çəkilib buna. Uyğun şəkildə, B-yə uyğun şəkildə.
Deyir ki, S bucağı, A, S, B bucağı 60 dərəcə olarsa, buranı verib 60 dərəcə olarsa, B, D kökdə 6 olarsa, A, S 10-dursa, bizdən soruşur, A, D-ni tapın deyir. Deməli, 60 dərəcədirsə, onda bura 30 dərəcə olur və bura 5 olur. 60 dərəcənin qarşısı 5 kökdə 3 olur. Pifaqorla da tapa bilərik və yaxud da bunu alışdığımız üsulla da tapa bilərik. Bizdən soruşur A, D-ni. A, D-ni də tapmaq üçün Pifaqor teoremindən istifadə edir. 75 üstə gəl 6. 81, ondan da çıxır 9. A, D parçasını və yaxud da mailini tapmış oluruq. Maillə əlaqəli digər suallara da baxa bilərik. Misal üçün deyir, müstəvidən müəyyən məsafədə. Ta ki, 12-ci suala baxsaq. Deyir ki, müstəvidən 8 cm məsafədə. Birbaşa 8 cm məsafə hündürlük çəkirəm. Ta ki, hər hansı A nöqtəsidir. Məsafədə olan nöqtədən çəkilmiş mailin uzunluğu onun bir müstəvidir. Bu müstəvi üzərindəki proyeksiyasından. Deməli, müstəvimiz tutaq ki, budur. Bir növ stolun üstü düşünün. Stolun üstü. Biz qıraqdan baxırıq. Stolun sadəcə qıraq hissəsini görürük. Buradan deyir, mail verilib. Məsafəsi 8-dir. Deyir ki, bunun uzunluğu proyeksiyasından 4 cm böyükdür. Onda bura x desəm, proyeksiyasına x desəm, mailə x plus 4 deməliyəm. Əslində, baxanda 6, 8, 10 olduğu görünür. Lakin, həll eləmək istəsək, x plus 4-ün mötərizə kvadratı çıxılsın. X-in kvadratı bərabər 8-in kvadratına. Beləliklə, x-i alırıq 6. Bizdən soruşur 12-ci sualda mailin uzunluğun. Deməli, mailin uzunluğu da bura AB desək. AB bərabərdir 10. Alınmış olur. Başqa cür dairədən də danışa bilər. Misalsın, 15-ci sualda deyir ki, dairənin mərkəzindən dairəni yerdə çəkirik. Bu daha rahatdır. Mərkəzindən onun müstəvisinə uzunluğu 6 cm olan perpendikulyar qaldırılmışdır. Yoldaşlar, bu cümlə sizi çaşdıra bilər. Qaldırılmışdır, müstəvisindən qaldırılmışdır nə deməkdir? Bunu bu sizin bizim tərcihimizdir. Necə istəsək götürə bilərik. Mən dairəni yerdə götürürəm. Yuxarıda yox, yerdə götürürəm. Stolun üstündə düşünün. Götürdüm. Dairənin müstəvisi elə onun özü deməkdir. Özü müstəvisinə qaldırılmış o deməkdir. Deməli, burada bir dənə perpendikulyar qaldırırıq. Şərtə əsasən. 6 cm-dir deyir. Deyir ki, perpendikulyarın bu müstəvi üzərində olmayan uc nöqtəsi, yəni yuxarıdakı bu A nöqtəsi, çevrənin nöqtələri, çevrə bilir ki, sonsuz nöqtələr çoxluğudur. Çevrə dərsimizdə keçmişik. Deyir ki, çevrənin nöqtələri arasındakı məsafə. Yəni, bunları hamısını çəkə bilsək, burada konus əmələ gəlir. Bu arasındakı məsafə deyir 10-dur. Biz birini çəkirik, bizə bəs eləyir. Çünki dairənin sahəsini soruşur. Dairənin sahəsini tapmaq üçün biz radiusu bilməliyik. Onda bu çevrənin hər hansı nöqtəsi ilə mərkəzini birləşdirən parça bilirik ki, radiusudur. Radiusu tapmış oluruq 8. Sahədə PR kvadratı olduğundan alırıq 64 pi. Bundan başqa 20-ci suala baxaq. Səhifə 212-də. Deyir ki, bərabər tərəfli 3 bucağın tərəfi 3 cm bərabərdir 3 bucağın təpələrindən. Deməli, düşünək ki, 3 bucaq yerdədir. Biraz incə çəkirik, bərabər tərəfli də olsa, yerdən olduğunu təsəvvür edə bilək deyə. Bir sanki yan tərəfdən baxırıq 3 bucağa, qıraqdan baxırıq. Bərabər tərəfli 3 bucağın tərəfi 3 cm-dir, 3 bucağın təpələrindən 2 metr məsafədə yerləşən. Deməli, yuxarıda hər hansı bir nöqtədir. Bu nöqtədən bura kimi də məsafə 2-dir, bura kimi də məsafə 2-dir, bura kimi də məsafə 2-dir. Qara 3 bucaq yerdədir. A nöqtəsi havadadır, ona qədər də olan hamısı 2-dir. 3 bucaq müstəvisinə qədər olan məsafəni tapın. 3 bucaq müstəvisinə qədər olan məsafə, A-dan çəkilən məsafə, yerdəki 3 bucağın xaricinə və daxilinə çəkilmiş çevrələrin mərkəzindən keçir.
Onda mənə til verilibsə, burada üç bucağı adlandıraq əvvəlcə. B, C, D. Burada bir də H deyək. Deməli, yoldaşlar, burada A, C, D, A, B, D, A, D, D. Bunlara til deyilir. Onda mən bu til, əlimdə tillər var deyə ikilər, qırmızılar. Onda tillə birləşdirirəm deyə mənə xaricə çəkilmiş çevrənin radiusu lazımdır. Daxili çəkilmiş çevrənin radiusunu bilmək üçün, tapa bilmək üçün apofem lazımdır. İşimizi artırmamalıyıq. Til verilibsə xaricə çəkilmiş üç bucağın radiusu lazımdır. Bunu piramida dərsində daha ətraflı deyəcək. Deməli, üç bucaq da, qara üç bucaq da bərabər tərəfli üç bucaq olduğu üçün A kök 3 böl 3'dür. Böyük erin düsturu. Və üç bucağın tərəflərində 3 verib. Qaranın da tərəflərini 3 verib. Beləliklə tapdıq ki, erimiz kök 3'dür. A'nın yerinə 3 qoyanda eri tapdıq ki, kök 3'dür. Deməli, bu məsafəmiz kök 3'dür. Yazaq bura. Deyir ki, hündürlüyü tapın. Mavini soruşur. Çünki deyir, müstəvisinə qədər olan məsafə. Məsafə deyirsə, hündürlükdür. H-ı da tapmaq üçün buna H deyirik. Deyirik ki, 2-nin kvadratı çıxılsın kök 3-ün kvadratı. Beləliklə cavab eləyir 1. Yəni, hündürlüyümüz 1 imiş.